Ötən gün Bakıda 5 nəfər ailə üzvünün qətlində şübhəli bilinən Əhməd Əhmədov barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Qərar Xətai rayon məhkəməsində çıxarılıb. Fevralın 13-də 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı atası 1972-ci il təvəllüdlü Mehman Əhmədov, anası 1977-ci il təvəllüdlü Pikə Əhmədova və 2015-ci il təvəllüdlü az yaşlı qardaşını. Bundan əvvəl başqa bir ünvanda isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhməd Dovanı və onun az yaşlı qızını qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda cinayət işi başlanılıb.